biz texnologiya 7-ci sinifdən 14-cü mövzunu sizə izah edəcəm. 14-cü mövzu metalların növləri və xassələri prokat haqqında məlumatdır. Deməli, müdavimlərin biraz çətinlik çəkdikləri dərsdəndir, yeni mövzulardandır. Metallar təmiz olur, bir elementdən ibarətdir. Deməli, metallar, onlar ərintilərdən, bir neçə metaldan və metalın digər maddələrindən, yəni ərinmiş vəziyyətdə metalla qarışdırılmış əlavələrdən ibarətdir. Gəlin görək metallar neçə cür olur. Metallar 2 cür olur. Qara və əlvan metallar. Qara metallar dəmir və onun ərintilərindən, yəni çuğundan, poladdan olur. Qalan metallar və onun ərintiləri isə əlvan metallara aiddir. Onlar da alüminiumdur, misdir, latundur, yəni saya bilərik. Çuğun və polad dəmirin karbonla ərintisindən yaranır. Deməli, poladda 2% qədər karbon, çuğunda isə 2-4% arasında karbon vardır. Metalların xassələri vardır. Onların mexaniki və texnoloji xassələrinə gəlin nəzər salaq. Mexaniki xassələrə möhkəmlikdir, sərtlikdir, elastiklikdir, plastiklikdir, kövrəklik aiddir. Texnoloji xassələrini isə döyülə bilmə qabiliyyətidir, kəsmə ilə emal olunma qabiliyyətidir, qaynaq olunma qabiliyyətidir, maye kimi axıcılıq qabiliyyətidir. Gəlin əvvəlcə mexaniki xassələrə baxaq. Möhkəmlik. Möhkəmlik materialın dağılmadan müəyyən yükləri qəbul etmə qabiliyyətidir. Məsələn, əgər çırçırağın askısı çilçilağın ağırlığının altında qırılmırsa, deməli möhkəm məmulat hesab olunur. Sərtlik. Sərtlik bir metalın başqa daha sərt materialı daxil olmasına müqavimət göstərmə xüsusiyyətidir. Məsələn, mis məfdili polad qayçı ilə kəsilir, yəni polad misdən sərtdir. Elastiklik. Elastiklik materiala qüvvənin tətbiqi dayandırıldıqdan sonra onun ilkin formasını bərpa etmə qabiliyyətidir. Beləliklə, əgər metal xəttkeşi biraz əyib, sonra buraxdıqda o asanlıqla formasını bərpa edir. Yəni, xəttkeş özü düzəlir. Plastiklik. Plastiklik isə yüklərin təsiri altında formasını dəyişdirməyə imkan verən bir materialın xüsusiyyətidir. Məsələn, qurğuşun parçası çəkic zərbələri altında asanlıqla formasını dəyişir. Kövrəklik. Metalın nəzərə çarpan deformasiyaları meydana gəlmədən dağılma xüsusiyyətidir. Bu plastiklik xassəsinin əksidir. Deməli, kövrəklik plastiklik xassəsinin əksidir. Yaxşı, texnoloji xassələrə baxaq. Döyülə bilmə qabiliyyəti, metalın zərbənin təsiri altında yeni forma alması qabiliyyətidir. Bu xüsusiyyətlərə plastik metallar və ərintilər, məsələn, alüminium, mis, polad malikdir. Kəsmə ilə emal olunma qabiliyyəti, metalların müxtəlif alətlərlə kəsilə bilmə xüsusiyyətləridir. Açar söz kimi elə kəsmə ilə emal olunma qabiliyyətində açar söz kimi kəsilmə sözü var. Qaynaq olunma qabiliyyəti də yenə açar söz kimi içərisində var. Metalların qaynaq zamanı birləşdirilmə qabiliyyətidir. Gəldik maye kimi axıcılıq qabiliyyətinə. Maye kimi axıcılıq qabiliyyəti də metalların ərinmiş halda tökmə qəlbin üzərində doldurulma xüsusiyyətidir. Yəni tökmə qəlbinin doldurulma xüsusiyyətidir. Qara metalların ən çox yayılmış ərintisi poladdır. O bərkdir, yaxşı döyülür və kəsilir. Poladdan maşınlar, dəzgahlar və müxtəlif kəsici alətlər hazırlanır. Dəzgahların amma özülləri, hasarlar, mexanizmlər, sonra o mexanizmlərin gövdələridir. Bunlar isə çuğundan tökülür. Poladdan fərqli olaraq çuğun sərt, lakin kövrəkdir. Bax, ən çox yayılmış əlvan metallar alüminium, mis və qurğuşundur. Deyilsə ki, bəs ən çox geniş istifadə olunan əlvan ərintilər bunlar da latundur, bürüncdür, düralüminiumdur. Deməli, ən çox yayılmış əlvan metallar alüminium, mis, qurğuşundur. Alüminium yüngül və yumşaq gümüşü metaldır. Mis ağır, nisbətən də yumşaq, qırmızımtıl metaldır. Qurğuşun isə ağır, çox yumşaq, gümüşü metaldır.
Geniş istifadə olunan əlvanəntilər isə dedik ki, latundur, bürüncdür, düralüminiumdur. Latun misin sink ərintisidir. Sarı rəngə malikdir. Elektrotexnikada cərəyan keçirici və korroziya davamlı ərinti kimi istifadə olunur. Bürünc isə misin, qurğuşun, alüminium və qala ilə birlikdə ərintisidir. Sarımtıl, sarı-qırmızı rəngdə malikdir. Bürüncdən su kranlarında, dişli çarxlarda dişli çarxlar hazırlayır, sənət məmulatı tökürlər. Düralüminium isə alüminium, mis, maqnezium və sink ilə birlikdə ərintisindən hazırlanır. Gümüşü rəngdədir. Yüngül bir ərinti olaraq aviasiyada, eləcə də müxtəlif məqsədlər üçün yüngül və davamlı konstruksiyalarda istehsal üçün istifadə olunur. Əlvan və qara metalların ərintilərindən ibarət profil prokatlar geniş istifadə olunur. Deməli, prokat nədir? Prokat yayma üsulu ilə hazırlanan müəyyən profilli metal məmulatdır. Deməli, prokatlardan dairəvi var, altı üzlü var, kvadrat var, zolaq var, üçbucaq var, künclük, rez, şiveller 8 ədəddir. Müəyyən bir kəsik forması olan uzun çubuqlara prokat məhsulları deyilir. Prokatlar yayma maşınlarında əldə edirlər. Kvadratdır. En kəsikli zolaq prokatlarından müxtəlif quruluşlu məmulatlar, yəni pəncərə barmaqlıqları, çəpərlər qaynaq edilir. Künclük həm bina tikintisində, həm də dəzgahlarda istifadə olunan isti yayılmış metal profildir. Bu profil düzbucaqlıya uyğun olan formada davamlı tökmə külçədən isti yayılmışdır. Yüksək möhkəmliyi olan kifayət qədər ucuz bir profildir və istifadə edilməsi universal olması ilə xarakteriz olunur. Söhbət yəni künclükdən gedir. Künclüklər. Başqa bir fərqi də rəflərin eyni uzunluqda olmasıdır. Bu məhsullar, yəni künclüklər mükəmməl qaynaqdır. Bütün mümkün olan üsullarla da montaj olunur. 6 üzlü prokatlarda bolt və qaykadan düzəldilir. Yuvarlaq en kəsikli pəstahlardan, torna dəzgahlarından müxtəlif detallar, yəni vallar, oxlar, üzüklər, şaybalar yonulur. Künclüklərdən karkaslar, qutu çərçivələr, rəflər qaynaq edilir. Rez və şiveller kimi profil olan prokatlardan detalların möhkəmliyini, sərtliyini artırmaq üçün istifadə edirlər. Məsələn, rezdən hazırlanmış dəmir yol xətti en kəsiyi olan kvadrat və dairəvi profildən hazırlanmış rezə nisbətən qatarın çəkisi altında daha az əyilir.